Akşamınız xeyirli olsun. ARB Xəbərin bugün olan əsas buraxılışıyla studiyada Leyli Namik qızıdır. Əvvəlcə günün baş xəbərlərinə diqqət yetirək. Daha bir ölkədə Tovuz hadisələrlə bağlı izdihamlı aksiya. Bu dəfə də ermənilərin təxribat istəyi ürəyində qaldı. Qazandığımız üstünlüyə ləkə gətirməyə çalışırlar. Azərbaycanın Ukraynadakı səfirliyi həm yerlilərimizi düşmənin təxribatçı bəyanatlarına uymamağa çağırdı. Yoluxma sayında kəskin artım, rəqəmlər yenə də 400-ü ötdü. Abşeronda kütləvi dava. Biri rəhmətə gedib, birinin vəziyyət ağır. 50 metr kənarlaşdıqdan sonra bu nöqtədəcə həyatını itirib. Ölən və yaralıların olduğu davanın təfərrüatları ARB xəbərdə. Həm səfalı təbiəti, həm də tarixi abidələri. 50-yə yaxın tarixi abidələr olmuşdur. Lakin çox təəssüflər olsun ki... Gəncənin Hacı kəndinin əsr yarımlıq ənənəsi. Bu daş döşəmələr isə Bakı bəylərinin vaxtı ilə Hacı kənddə dincəlməsindən xəbər verir. Və məhv olmaq üzrə olan tikililəri. Tikili, iri buynuzlu malqaranın saxlanması üçün tövlə kimi istifadə olunur. 150 illik bir tarixi olan kəndin silinməkdə olan daş kitabələrini göstərəcəyik. Və daha ətraflı. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən istifadə etməklə gün ərzində atəşkəsi 60 dəfə pozub. Müdafiə Nazirliyindən verilən məlumata görə Tovuz və Gədəbəy ərazisindəki açı yüksəkliklərdəki mövqelərimiz atəşə tutulub. Düşmən Ağdam, Füzuli, Horadiz, Cəbrayıl, Tərtər istiqamətində də atəşkəsi pozub. Bu arada Tovuzda ermənilərin atdığı mərminin hissələri aşkarlanıb. Ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyə Tovuzun Ağdam kəndi ərazisinə 4 mərminin düşməsi barədə məlumat daxil olub. Agentliyin əməliyyat qrupu və rayon polis şöbəsinin əməkdaşları 2 ev və həyətiyanı sahədə 4 atəş nöqtəsinə baxış keçiriblər. Təhlükəsizliyi təmin etmək məqsədi ilə ərazi mühasirəyə alınıb. Əməliyyat axtarış tədbirləri nəticəsində Ermənistan silahlı qüvvələrinin atdığı və partlamış mina atan mərmisinin hissələri aşkarlanaraq götürülərək Agentliyin mərkəzi məhvətmə ərazisində daşınıb. Atəş nöqtələrinin ətrafına 220 kvadrat metr əraziyə yer üstü, 14 kvadrat metr əraziyə isə yeraltı baxış keçirdi. Heç bir təhlükəli əşya və qurğu aşkarlanmayıb. Dünyanın müxtəlif ölkələrində diplomatik nümayəndəliklərimiz və soydaşlarımıza qarşı radikal erməni qrupları barbarcasına mütəşəkkil hücumlar təşkil edir. Bütün bunlar Ermənistan rəhbərliyinin illərlə yürütdüyü Azərbaycan fobiya siyasətinin nəticəsidir və hazır ki, Paşinyan hakimiyyəti də bunu təşviq edir. Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının bəyanatında bildirilib ki, Azərbaycan xalqına qarşı növbəti nifrət kampaniyasına şahid oluruq. Lakin Ermənistan rəhbərliyinin Azərbaycandan yeni ərazi qoparmaq planları bu dəfə tam iflasa uğrayacaq və əks effekt verəcək. Bəyanatda həmçinin soydaşımıza erməni təxribatlarına uymadan soyuqqanlı davranmaq və özlərini mümkün erməni terror hücumlarından qorumaqla bağlı çağırış edilib. Gürcüstanda Azərbaycanlıların yaşadığı Marneuli rayonunda Azərbaycan ərazilərinin işğalına son verilməsi tələbi ilə işğala son, Qarabağa azadlıq sonra sülh adlı aksiya keçirdi. Gürcüstan Azərbaycanlıların İnteqrasiya Mərkəzinin qarşısında keçirilən aksiyada əllərində Azərbaycan və Gürcüstan bayraqları tutan aksiyaçılar Gürcüstanın bu mübarizədə Azərbaycanla həmrəy olduğunu bildiriblər. Onlar sülhün yalnız işğala son verilməsindən sonra mümkün olacağını vurğulayıblar. Kanadanın Vancouver şəhərində də Azərbaycanlı icmasının təşkilatçılığı ilə Azərbaycanın Tovuz istiqamətində baş verən erməni təxribatına etiraz olaraq izdihamlı nümayiş keçirilib. Vancouver Art Gallery meydanına toplaşan Azərbaycanlar və burada yaşayan türklər Azərbaycan və Türkiyə bayraqlarını dalğalandıraraq dövlətimizə və ordumuza dəstək olduqlarını nümayiş etdiriblər. Aksiyanın Kanadanın qanunları çərçivəsində icazəli şəkildə keçirilməsinə baxmayaraq nümayişçilər son anda burada da ermənilərin təxribatı ilə üzləşib. Erməni quldurları meydana gələrək aksiyaya mane olmağa cəhd göstəriblər. Vancouverin Azərbaycanlı icması erməni təxribatı ilə bağlı Kanada dövlətinə müraciət edib və aksiyanın keçirildiyi yerdə polislərin sayı daha da artırılıb. Aksiya insidentsiz başa çatıb. Bəli, bu
kimi aksiyalar artık bir neçə gündür dünyanın müxtəlif ölkələrində davam edir. Ermənilər xarici ölkələrdə təxribat törətməklə onsuz da olmayan imiclərini bir daha zərbə altına qoyurlar. Barbarlıq, vəhşilik bu xalqın alnına yazılıb, deyən millətvəkillər və politologlar xaricdə yaşayan soydaşlarımızı düşmənlərin təxribatına uymamağa çağırıblar. Ötən gün Ukraynada yaşanan hadisə ilə bağlı Azərbaycanın bu ölkədəki səfirliyi həm vətənlərimizə müraciət edib. Beynəlxalq aləmdə və cəbhədə uduzan Ermənistan hiləgər siyasət yeridərək dünyada, o cümlədən Ukraynada yaşayan azərbaycanlıları təxribata çəkir. Azərbaycanın Ukraynadakı səfirliyi orada yaşayan soydaşlarımıza müraciət edərək onları ermənilərin təxribatına uymamağa çağırıb. Düşmənin xaricdə belə məkirli niyyətindən əl çəkmədiyini deyən millət vəkilləri bildirdilər ki, ötən gün Ukraynada tələbə gənclərimizə açılan atəş erməni təxribatının növbəti sübutudur. Bundan da çalışır ki, Azərbaycan vətəndaşını, azərbaycanlıları dünyada tamamilə fərqli bir təqdim eləsinlər, bir vəhşili kimi təqdim eləsinlər. Amma əslində artıq dünya ictimaiyyəti görür ki, ermənilər bütün vəhşilikləri həyata keçirdiblər. Azərbaycan bütün bugün yaranmış vəziyyətdən tamamilə hüquqi müstəvidə bu problemin həllinə nail olmalıdır və bu istiqamətdə də çox ciddi işlər aparılır. Heç kimə sir deyil ki, Tovuz hadisələrindən sonra ermənilərin xaricə yönəlik bütün addımları fiyaskoya uğradı. Nə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından, nə də qərb dövlətlərindən Ermənistana dəstək gəldi. Onların təklif etdiyi qətnamələri də beynəlxalq təşkilatlar rədd etdi. Xaricdə yaşayan soydaşlarımıza qarşı təxribat törətməklə ürəyini soyutmağa çalışan düşmən okeanın o tayında da olmayan imiclərini bir daha zərbə altına qoydu. Amerika Birləşmiş Ştatları Ermənistan lobbisinə böyük bir dərs verdi. 66 saylı düzəlişi qəbul eləmədi və əvəzində 99 və 296 saylı düzəlişləri qəbul eləyərək Ermənistanın əleyhinə, Azərbaycanın əleyhinə addım atdı. Hər birimiz o yayılan görüntülərdə azərbaycanlılara qarşı olan hücumlardan dərin narahatlıq hissi keçirdik, amma bizim hər tərəfli Ermənistan üzərində həm belə deyək, diaspora fəaliyyətimizlə, həm xarici siyasət kursumuz nəticəsində qazandığımız üstünlüyə ləkə gətirməyə çalışırlar. Ona görə mən xaricdə yaşayan bizim dəyərli həmvətənlərimizdən, vətənpərvər azərbaycanlılardan xahiş edirəm ki, bütün hər tərəfli vəziyyətdə məğlub durumda qalan Ermənistanın təxribatlarına uymasınlar. Hadisələrlə bağlı Los Angeles polisi aksiyalarda törətdikləri vəhşiliyə görə erməniləri günahlandırdı və barələrində cinayət işi başlatdı. Politoloqlar deyir ki, 300-lərini açıb dünyaya göstərən erməni diasporunun artıq təsir imkanları da tükənib. Hətta vəziyyət o yerə gəlib çatıb ki, vaxtilə ermənilərin mövqeyini müdafiə edən kongresmenlər belə bu məsələ ilə bağlı onlara kömək edə bilməyəcəklərini açıq aydın etiraf ediblər. Elə ona görə də hazırda quyruğu qapı arasında qalan düşmən təxribat etmək üçün yeni yollar axtarır. Simnari Həmidqızı, Feyruz Rasimoğlu, ARB Xəbər. Abşeronda kütləvi dava. Biri rəhmətə gedib, birinə vəziyyət ağır. 50 metr kənarlaşdıqdan sonra bu nöqtədəcə həyatını itirib. Ölən və yaralıların olduğu davanın təfərrüatları ARB Xəbərdə. Azərbaycanda koronavirusa yoluxma sayı yenidən artıb. Bir neçə gündür rəqəmlər 300-ə düşsə də, bugün yenidən 400-dən artıqdır. Belə ki, bugünə olan statistika belədir. 417 yoluxma, 602 sağalma və 9 ölüm. Bununla da indiyə dək olan rəqəmlər belə dəyişib. Ölkədə ümumilikdə 30.050 nəfərin koronavirusa yoluxması faktı müəyyən edilib. Onlardan 22.684 nəfər müalicə olunaraq sağalıb, 417 nəfər vəfat edib. 6.949 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 7.296 ötən müddət ərzində isə ümumilikdə 683.548 test aparılıb. Bəli, çox təəssüf ki, bu taclı virus can almağa davam edir. Elə onlardan biri də Baş Dövlət Yolu Polis İdarəsinin rəis müavini, Qeydiyyat İmtahan İdarəsinin rəisi Polkovnik İlham Rəcəbov və Sumqayıt Şəhər Təcili Tibbi Yardım Stansiyasının həkimi Xassay Bayramovdur. Həkimlərin səylərinə baxmayaraq, hər iki şəxsin həyatını xilas etmək mümkün olmayıb.
Yeri gəlmişkən, iyulun 25-i və 26-sında it.gov.az portalından vətəndaşlara koronavirus testinin nəticələri haqqında göndərilən məlumatda texniki xəta ilə əlaqədar yanlışlıq olub. Bu barədə icbari tibbi sığorta üzrə Dövlət Agentliyi məlumat yayıb. Bildirilib ki, adı çəkilən portaldan SMS-lə mesaj alan şəxslər testin nəticəsini nəzərə almasınlar və sabahdan həmin test nəticələri ilə bağlı vətəndaşlara yeni SMS-lər göndəriləcək. Bakıda eləcə də regionlarda fəaliyyət göstərən 37 ictimai yaşayış obyekti, 156 ərzaq satışı mağazası olmaqla ümumilikdə 193 müəssisədə reyd keçirdi. Reyd keçirilən obyektlərdən 72-sində metodiki göstərişlərin tələblərindən irəli gələn bir sıra qaydalara əməl olunmaması və kobud şəkildə pozulması faktları aşkarlanıb. Aşkarlanmış faktlarla bağlı həmin müəssisələr barədə qanunvericiliyin tələblərinə uyğun inzibati tədbirlər gördü. Sözü gedən müəssisələr arasında daha çox ictimai yaşayış və ərzaq mağazalarında uyğunsuzluqlar aşkarlanıb. İndi isə növbə gəlib çatdı anonsunu etdiyimiz xəbərə. Bəli, çox təəssüflər olsun ki, ötən gecə Xırdalanda baş verən dəhşətli hadisə iki gəncin həyatını itirməsi ilə nəticələnib. Əməkdaşlarımız da bugün səhər saatlarında insidentin baş verdiyi ünvanda hadisə şahidlərini danışdırıblar və dəhşətli qətlin bəzi təfərrüatlarını öyrəniblər. İzləyək. Hadisə Xırdalan şəhəri Mirzə İbrahimov küçəsində məhz bu nöqtədə baş verib. Şahidlərin bildirdiyinə görə kənardan gələn şəxslər gecə saat 00 radələrində bu evdən iki gənci çölə çağırıb və bu zaman tərəflər arasında mübahisə baş verib. Mübahisə zamanı bıçaqlar işə düşüb və nəticədə məhz bu nöqtədə 3 nəfər bıçaqlanıb. Bıçaqlanan gənclərdən biri hadisə yerindən uzaqlaşmağa çalışıb, lakin o çox qan itirdiyindən uzaq məsafədə gedə bilməyib. Təqribən 50 metr kənarlaşdıqdan sonra bu nöqtədəcə həyatını itirib. Kənardan gəliblər, hə. Mən də rayondan gəlmişəm, xəbərim gəldim, ölüm olub. Vəziyyətləri necədir? Biri rəhmətə gedib, birinin də vəziyyəti ağırdır. Sizin nəyinizdir? Xalam oğlu. Gəldik ki, elə biz biri yıxılıb orada, elə qalıb, ölüb. Beləliklə də təqribən 10 nəfər arasında baş verən kütləvi davada 6 nəfər, 41 yaşlı Yaşar Mövsümov, 33 yaşlı Həsən Cabbarov, 28 yaşlı Tural Quliyev, eyni yaşda olan İlqar Həsənəliyev və iki qardaş 40 yaşlı Xəlil Məmmədovla 45 yaşlı Məmməd Məmmədov bıçaqlanıblar. Onlardan ikisi Həsən Cabbarov və Məmməd Məmmədov həyatını itirib, digər 4 nəfər isə təcili tibbi yardım briqadası ilə dərhal xəstəxanaya çatdırılıblar. Onlardan ikisi 3 saylı Bakı Şəhər Klinik Xəstəxanasına yerləşdirilib, vəziyyətləri orta qiymətləndirilir. Digər ikisi isə Respublika Klinik Xəstəxanasına aparılıb, onlardan birinə ambulator yardım göstərilərək evə buraxılıb, digəri isə döş qəfəsi və qarın boşluğunun xəsarətləri ilə əməliyyata alınıb, hal-hazırda vəziyyəti ağır qiymətləndirilir. Hadisə şahidlərinin sözlərinə görə insident qız üstündə yaranmış mübahisədən sonra baş verib və davada iştirak edən şəxslərin əksəriyyəti Xırdalan sakinləri olmayıb. Hazırda kütləvi davanın dəqiq baş vermə səbəbləri və iki nəfərin qətli ilə bağlı Abşeron rayon prokurorluğunda cinayət işi açılıb araşdırmalar aparılır. Hadisəni törədənlərin saxlanılması barədə isə məlumat verilmir. Gündüz Vaqifoğlu, İlham Hikmətoğlu, ARB Xəbər. Həm səfalı təbiəti, həm də tarixi abidələri. 50-yə yaxın tarixi abidələr olmuşdur. Lakin çox təəssüflər olsun ki... Gəncənin Hacı kəndinin əsr yarımlıq ənənəsi. Bu daş döşəmələr isə Bakı bəylərinin vaxtı ilə Hacı kənddə dincəlməsindən xəbər verir. Və məhv olmaq üzrə olan tikililəri. Tikili, iri buynuzlu malqaranın saxlanması üçün tövlə kimi istifadə olunur. 150 illik bir tarixi olan kəndin silinməkdə olan daş kitabələrini göstərəcəyik. Davam edirik. Dövlət İmtahan Mərkəzi abituriyentlərə müraciət edib. Bildirilir ki, iyulun 29-u və ya 30-unda keçiriləcək buraxılış qəbul imtahanlarında iştirak edəcək şagirdlər imtahana gələrkən şəxsiyyəti təsdiq edən sənəd və imtahana buraxılış vərəqəsi ilə yanaşı imtahan iştirakçısının sağlamlığı haqqında bəyannaməni də çap edib özləri ilə gətirməlidirlər. Bundan əlavə imtahana buraxılış vərəqəsi şagirdin özündə saxlanıldığı, sağlamlıq haqqında bəyannamə isə imtahan nəzarətçisinə təhvil verildiyi üçün hər
ki, sənəd ayrıca vərəqdə çap olunmalıdır. Xatırladaq ki, kütləviliyin və təmas hallarının qarşısının alınması məqsəd ilə imtahan iştirakçıları üçün imtahan binasına müxtəlif daxil olma vaxtları müəyyən edilib və onların buraxılış vərəqəsində həmin vaxt göstərilib. Ona görə də imtahan binasına buraxılış vərəqəsində qeyd olunan vaxta gəlmək lazımdır. Bir imtahan iştirakçısını yalnız bir nəfər müşayiət edə bilər. Müəllimlərin işə qəbulu üzrə müsabiqəyə elektron sənəd qəbulu başa çatıb, söhbət ümumi təhsil müəssisələrindən gedir. Təhsil Nazirliyindən ayrı bir xəbərə verilən məlumata görə 53.880 namizəd qeydiyyatdan keçib. Onlardan 51.227 namizəd elektron ərizəsini təsdiq edib. Ərizələrin yoxlanılması başa çatdıqdan sonra nəticələr namizədlərin şəxsi səhifələrinə göndəriləcək. Bilirsiniz ki, Gəncənin Hacıkənd qəsəbəsi səfalı təbiəti ilə təkcə qərb bölgəsində deyil, respublikamızda məşhurdur. İstər yerli əhali, istərsə də qonaqlar Hacıkənddə istirahət edir və bu ənənə əsr yarımdır ki, davam edir. Tarixi bu qədər əminliklə söyləməyə əsas verənsə qədim tikililərdir. Ancaq təəssüf ki, bu tikililərin çoxu get-gedə məhv olmaq, silinmək üzrədir. Ətraflı sujetdə. Gəncənin Hacıkənd qəsəbəsi Dağətəyi ərazidə meşə içərisində yerləşir. 5 küçə və 2 dalandan ibarət yaşayış məntəqəsi 1870-ci ildə Hacı Mirqasım və qardaşlarının malikanəsi əsasında salınıb. 50-yə yaxın tarixi abidələr olmuşdur. Lakin çox təəssüflər olsun ki, bunlardan yalnız bir neçə demək mülk, mehmanxana, kilsə və digər demək abidələr qalmışdı ki, biri də bu qarşısında durduğumuz gördüyünüz tarixi bir binadır. Hazırda üzərində gəzdiyim bu daş döşəmələr isə Bakı bəylərinin vaxtı ilə Hacıkənddə dincəlməsindən, onlara aid bu yerlərdə mülklərin olmasından xəbər verir. Son bir neçə ilə qədər məktəb kimi fəaliyyət göstərən bu tikili qərb bölgəsinə 2 əsr əvvəl gələn Alman köçmənlərinin Hacıkənddə istirahət etmələrini deməyə əsas verir. Vaxtı ilə Forer qardaşlarına aid olmuş bu möhtəşəm tikili təbiət hadisələri ilə aşınmaya məruz qaldığı azmış kimi insanların da diqqətsizliyi ucbatından uçub dağılmaq üzrədir. Sovet dönəmində bu tikili pioner düşərgəsi kimi fəaliyyət göstərib. Hazırda isə bu otaqlarda gördüyümüz mənzərə onu deməyə əsas verir ki, tikili iri buynuzlu malqaranın saxlanması üçün tövlə kimi istifadə olunur. Lazımlı binaları qoruyub saxlayıblar, imkan daxilində düzəldiblər, həyat veriblər, yaşadıblar. Amma qalan binalar sökülübdür. Bu Domodoxun həyətində bina vardı, böyük bina idi. O uçuldu deyirəm, dağıldı. 150 il əvvəl Hacıkənd qəsəbəsində Forer qardaşlarının inşa etdiyi 3 mərtəbəli bir mehmanxana. Hazırda mehmanxananın içərisinə girmək mümkün deyil. Çünki nə tavan var, nə döşəmə var. Demək olar ki, dağıntıya məruz qalıb. 2014-cü ildən bugünə kimi məcburi köçkünlər buradan köçürülən gündən bugünə qədər təbiət hadisələri səbəbindən bina dağıntılara məruz qalır. Elə yanına düşən parçaları da binanın günü-gündən məhv olmasından xəbər verir. Tikili vaxtı ilə Çar quberniyasının dəftərxanası kimi fəaliyyət göstərib. 1870-1893-cü ildə isə bura istirahətə gələn rus məmurları üçün kilsə inşa edilib. Qəsəbədə tarixi miraslardan yalnız hazırda kitabxana kimi fəaliyyət göstərən bu kilsə qeydiyyatda olmadığı halda necə və nə cürsə 3 il əvvəl təmir bərpa edilib. Son dəfə 2001-ci ildə tarixi abidələrin qeydiyyatı zamanı 2 əsr yaşı olan bu tikili gözdən, könüldən necə iraq qalıbsa, indi də kilsə ətrafındakı müasir örgü hasar sayəsində çətinliklə gözə dəyir. Aparılan monitorinqlər nəticəsində Hacıkənd ərazisində də 2 tarixi abidə yeni aşkar olunmuş tarixi abidə kimi qeydiyyata götürülüb. Bunlar Hacıkənddə yerləşən kilsə və qubernatorun evidir. Yeni reyestr təsdiq olunandan sonra Hacıkənddə yerləşən kilsə və qubernatorun evi də dövlət tərəfindən mühafizə olunan tarix və mədəniyyət abidələri siyahısına salınacaq.
İki binanın taleyi en azından məlum görünür. Lakin digər tikillerin aqibəti hələ də sual altındadır. Xatırladaq ki, 2017-ci ildə Gəncədə şəhər hesabatında qeyd edilirdi ki, 19-cu əsrin 4 yadigarı olan tarixi abidə, qubernator evi, qubernator dəftərxanası, Forer qardaşlarının evi və Rus pravoslav kilsəsi bərpa olunacaq. Qəsəbənin inzibati ərazi dairəsi üzrə nümayəndəliyindən isə bildirilir ki, digər qədim binalar vaxtilə özəlləşdirilib və hazırda xüsusi mülkiyyətçilərə məxsusdur. Kimə məxsus olduğu isə bilinmir. Bilinən yalnız odur ki, Hacıkəntin 150 illik tarixinin daş kitabələrinin izi silinmək üzrədir. Xəyalə Mürsəl, Fərrux Qafarov, Səbinə Qurban, ARB Xəbər, Gəncə. Bu qədər ARB Xəbərin əsas buraxılışını təqdim etdik. Mən sizinlə sağollaşıram. Gecəniz xeyrə qalsın.